Əziz və hörmətli, dəyərli izləyicilərimiz, xoş gördük sizləri. Həmişəki kimi gözəl variantlarımızla sizləri salamlayırıq. Masazır qəsəbəsində əsas yola, prospekt yola yaxın bir ərazidə qəşəng bir həyət evimiz satışdadır. Həm ev özü qəşəngdir, həm qiyməti qəşəngdir, yəni dəyərindən aşağı təklif olunur. Geniş həyət yanı sahəsi var. İstəsəz kisədə də saxlayarsınız, istəsəz həyət gəldi bura qədər və ən önəmlisi də qəşəng bir dənə də besetkası var burada. Vaxt keçirtmək üçün, belə deyək də, hava da əla. Qiymət də 15 min manat endirimdir. Yəni 125 min manatdan düşüb 110 min manata təcili satılır. Baxın, qiyməti də özünüz verin. Belə bir variant, belə bir gözəl ev yoxdur. İstilik sistemi kombidir. Həyətində qəşəng görürsünüz, yenə müəlliki var. Dəmir barmaqlı pəncərə, balkonu, kondisioneri, bir sözlə gir, yaşa. Sənəddə çıxarış kupça və tam ipotekaya yararlı. Dövlət ipotekasına. Bir də bir şey vurğulayaq dəyərli izləyicilərimiz, ipoteka dedikdə bəzi müştərilərimiz daxili kreditlə səhv salır. Yəni bu belə daxili kreditlə satılmır, nağd satılır. Sadəcə ipoteka odur ki, sizin rəsmi gəliriniz olursa dövlət tərəfindən, yəni hər hansı bir banka müraciət edib belə deyək də bu evi əldə edə bilərsiniz. Yəni sizə pul ayrılır, siz də gəlirsiniz nağd ödənişinə sahibinə razılaşırsınız. Baxın, budur. Kürsüsü var və keçək daxilə. Evimizin daxili çəkilişi, demək, girişdən necədir proyekt gördüyünüz kimi sol pilləkəndən qalxdı ikiyə, pilləkənin altında qəşəng yeri, laminat döşəmə, kombisi və solda sanitar qovşağı, bütün aksesuarları ilə və bütün təchizatı ilə. Hal-hazırda da yaşayış var evdə və qiymət də çox münasibdir. Həqiqətən də belə yerdə bu qiymətə ev yoxdur. Keçək mətbəxə. Mətbəx də bu formadadır. Gözəl, maşallah, qəşəng. Yenə də oturub durmaq üçün stolu, pəncərəsi. Demək, keçək salona. Bu isə salon. Maşallah. Gözəl. Qalxdıq ikiyə. İkidə də nəyimiz var? Demək, 3 otaq, yenə də sanitar qovşağı, qəşəng balkona çıxışı eyvana. Yəni açdınız qapını, rahat və Duz gölünə də panorama, təmiz hava. İndi isə otaqlarımızla da tanış olaq. İlk öncə elə soldan sanitar qovşağından Bu da sonuncu otağımız. Hörmətli izləyicilərimiz, keçək əsas məsələyə. Yəni çəkilişin əvvəlində də demişdim, 125 min manatdan düşüb endirilib 110 min manata. Yenə də reallıq əsasında bu qiymətdən də düz endirim olunacaq. Baxın, dəyərləndirin. Sənəd çıxarış kupça. Tam paket sənəd. Əlavə suallarınız olarsa əlaqə saxlayın. Sağ olun, sağlıqla qalın.